Bu il tikintisinə başlanan Füzuli Beynəlxalq Hava Limanında artıq sınaq uçuşları həyata keçirilməyə başlayıb. Sentyabrdan aeroport sərnişinlərin istifadəsinə veriləcək. Bəs bu hava limanı Azərbaycana hansı üstünlükləri qazandıracaq? Füzuli aeroportu regionda ən qısa zamanda inşa edilən beynəlxalq havalimanıdır. Aeroport uzunluğu 3 kilometr, eni 60 metr olan uçuş enməz olağına malikdir. Havalimanı 1 saatdə 200 sərnişinə xidmət edə biləcək. Füzuli havalimanı həm daxili, həm də xarici uçuşlar üçün nəzərdə tutulur. Paytaxtla Füzuli arasında uçuşlar olacaq və gözlənir ki, növbəti mərhələdə Füzuli havalimanı yalnız Bakı şəhəri ilə deyil, eyni zamanda aeroportlar olan digər şəhərlərimizdə uçuşların həyata keçirilməsi reallaşacaq. Beynəlxalq havalimanı ona kifayət qədər böyük göstəricilərə malik olacaq və praktik olaraq imkan verəcək ki, aparıcı ölkələrin paytaxtları ilə Füzuli Qarabağ arasında hava nəqliyyatının əlaqəsinin yaranmasına imkan versin. Füzuli aeroportunun iqtisadi baxımdan da əhəmiyyəti var. Havalimanı yüklərin daşınmasında mühüm rol oynayacaq. Bu da regionun ixrac imkanlarını artıracaq. Səsəl edilən məhsulların bir qismi daxili bazara, bir qismi isə xarici ölkələrə göndəriləcək. Həmin məhsulların bir qismi artıq xarici ölkələrə məhz Füzuli havalimanı vasitəsilə göndərilə bilsin. Füzuli rayonunda formalaşan infrastruktur Zəngəzur dəhlizi inteqrasiya olunacaq. Zəngəzur dəhlizi şərq-qərb beynəlxalq nəqliyyat dəhlizinə inteqrasiya olunduğu üçün bu da havalimanın əhəmiyyətini artıran faktorlardan biri olacaq. Füzuli havalimanı Qarabağın turizm inkişafına da təsir edəcək. Mütəxəssislər bildirirlər ki, ölkədən xaricə gedən turistlərin sayı Azərbaycana gələn turistlərin sayından daha çoxdur. Qarabağda hava limanlarının açılması turistlərin diqqətini işğaldan azad olunan torpaqlara çəkəcək. Çox yaxın zamanlarda bu hava limanı vasitəsilə çox böyük turist axını gözlənilir. Daxili turizmdə də, yəni bu Füzuli hava limanının böyük rolu var. Yəni Qarabağı ziyarət etmək istəyən insanlar üçün daha rahat, daha asan, daha sadələşmiş qaydada gedib o Füzuli havalimanı vasitəsilə Qarabağa daha tez çata bilərlər. Bu infrastrukturlar yaranandan sonra, turizm infrastrukturları yaranandan sonra valyuta çıxışı azalacaq və valyuta ölkədə qalacaq. Füzuli havalimanı hərbi təyyarələri də qəbul edə biləcək. Bunun isə işğaldan azad olunan ərazilərin təhlükəsizliyinin qorunması üçün mühüm əhəmiyyəti var. Zümrüd İbrahimova, İsa İsmayılov, Rahil Bəhluzadə, ATV Xəbər.